Sosial şəbəkələrdə bu ilin sentyabr ayına dək toyların keçirilməsinə qadağı qoyulduğu haqda məlumatlar yayılıb və dünəndən söz gedən mövzu müzakirələrə səbəb olub. Qafqaz İnfonun verdiyi xəbərə görə, toylarla bağlı məsələyə Nazirlər Kabineti yanında operativ qərargahın dünən açıqladığı qaydalarda toxunulub. Belə ki, mayın 18-dən bir çox sahələrdə yumuşaldılmalar olsa da, toy məclislərinin təşkilinə qoyulan qadağa hələ də qüvvədədir. TBB mətbuat katibi Rəvanə Əliyeva Qafqaz İnfo açıqlamasında bildirib ki, qurumun idarə heyətinin sədri Ramil Bayramlının adından toyların sentyabr ayına dək qadağan olunması barədə yayılan məlumat yalandır. Ramin Bayramlı belə bir açıqlama verməyib. Qeyd edək ki, Azərbaycanda xüsusi karantin rejimi mayın 31-nə qədər uzadılıb.